Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Zaporojye vilayetinde həlak olan 100'dan çox Rus hərbisinin cəsədi Gorlovka morguna çatdırılıb. Bir grup Rus isə Zaporojye istiqamətində əsir götürülüb. Axar.az xəbər verir ki, bu barədə Zaporojye Regional Hərbi İdarəsi məlumat yayıb. Zaporojye'da Rus qoşunları Orekhov istiqamətində hücum əməliyyatı həyata keçirirdilər. Lakin yenə də uğursuz oldular. Orada həlak olan 100'dan çox Rus hərbisinin cəsədi Gorlovka mərkəzi morguna çatdırılıb. Bundan əlavə, Zaporojye istiqamətində müdafiəçilərimiz bir grup Rusiyalını da əsir götürüb. Məlumatda deyilir.